Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistan Azərbaycan əsir götürüb dediyi hərbiçisini tapıb. Report News'a istinadən xəbər verir ki, bu barədə Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd edilib ki, martın 21-də avtomobillə ərzaq aparan zaman itkin düşən Ermənistan Silahlı Qüvvələrinin hərbiçisi martın 22-sində həyata keçirilən axtarış xilas etmə əməliyyatları nəticəsində tapılıb. Bununla da Ermənistan Müdafiə Nazirliyi növbətdə və öz yaydığı məlumatı təkzib edib. Hatırladaq ki, martın 21-də erməni hərbiçisinin itkin düşməsi ilə bağlı xəbər yayılmışdı. Ermənistan Müdafiə Nazirliyi iddia edirdi ki, güya onu Azərbaycan hərbiçiləri əsir götürüb. Azərbaycan Müdafiə Nazirliyi bununla bağlı yaydığı məlumatda isə bildirmişdi ki, Ermənistan Silahlı Qüvvələrinin hərbi qulluqçusunun nəqliyyat vasitəsilə güya Azərək Azərbaycan ordusunun bölmələrinin mövqelərinə yaxınlaşması və bölmələrimiz tərəfindən əsir götürülməsi barədə Ermənistan Müdafiə Nazirliyinin yaydığı məlumat yalandır.